Qəhrəman şəhidlərimizin nəşi Naxçıvan Beynəlxalq Hava Limanında qarşılandıqdan sonra doğulduqları şəhər və rayonlara aparılıb. Qəhrəmanov Elməddin Niyaməddin oğlu Kəngərli rayonunun Qıvraq qəsəbəsində, Qureşli Firuz Əli oğlu Şapuz rayonunun Külüs kəndində, Məmmədli Nicat Rizvan oğlu Culfa şəhərində, Telmanlı Allahyar Elman oğlu Babək rayonunun Şəkərabad kəndində son mənzilə yola salınıblar. Şəhidlərimizin ruhuna dualar oxunub, yayılım ateşi açılıb, üç rəngli bayrağımız şəhidlərimizin doğmalarına əmanət edilib. Allah şəhidlərimizə rəhmət eləsin. Yerlər cənnət olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qalan bütün ordumuza güc-qüvvət versin. İnşallah tezliklə torpaqlarımız işğaldan azad olsun. Bütün şəhidlərimizin qanı yerdə qalmasın. Vətən sağ olsun, torpaqlarımız azad olsun, balamın qanı yerdə qalmasın. Mən fəxr edirəm ki, mənim şəhid qardaşım var. İnşallah bu şəhidlərin qisası alınır və vətən torpağında azad olunur. Vətən sağ olsun, qürur vericidir. Üzülmürəm. Yani bu ayrı bir duyğudur. Allah qalan bizim cəbhədə olan bütün əsgərlərimizi, canımızı, canlarını sağ salamat eləsin. Anaların gözü yaşlı qoymasın. Vətən sağ olsun. Bütün Azərbaycanın başı sağ olsun. Bütün şəhidlər bizimdir. Bir mənim oğlum yox, bütün şəhidlər mənim oğlumdur. Firuz yox, bütün şəhidlər mənim oğlumdur. Allah hamısını rəhmət. Mənim qardaşım sinəsindən vurulub, düşmənin qabağından qaçmayıb, bayrağı yerə atmayıb. Mən bu bayrağı üçün hər şeyi eləməyə hazırım, hər şeyi də eləyəcəm. Gücüm çatan nə varsa mən vətənim üçün eləyəcəm, vətənə canım fəda. Mənim qardaşım bir idi, oldu min. Mənim qardaşım kimi neçə dənə yiğid oğlanlar, cəngavərlər vardı. Biz onları arxalanırıq, bu vətəni, bütövlüyünü bərpa eləyəcəyik. Biz İnşallah. Biz heç vaxt aldıq almayacaq. İnşallah. Azadlıq uğrunda, vətən yolunda, torpaqlarımızın uğrunda döyüşərkən şəhid olanlar ölmürlər. İlahi dərgahında və əbədi həyatda ölməzlik kürsüsündə yer alırlar. İllər keçəcək, əsrlər ötəcək, lakin şəhidlərimiz unudulmayacaq. Hər zaman olduğu kimi, dünən də, bugün də, sabah da xalqımız güclü ordumuza, əsgərlərimizə güvənərək qürur hissi keçirir. Torpaq, əgər uğrunda ölən varsa vətəndir. Vətən üçün candan keçmək isə vətənə sahiblikdən doğur. Torpaqlarımızın qorunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçərək şəhidlik zirvəsinə ucalmaqsa ən böyük şərəf və qürurdur. Nurlan Əhmədova, Ramilə Kazımova, xəbərlər.